canı bu gününüz də gözəldir. Bundan da yaxşılar olar. İnşallah. Amin. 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 Sentyabr gecə saatlarında Ermənistan tərəfinin təxribatı nəticəsində baş verdiyi bildirilən Azərbaycan və Ermənistan silahlı qüvvələri arasında olan hərbi toqquşmalardan sonra şəhid olan Azərbaycan ordusunun hərbi qulluqçularından biri də Səbuhə Əhmədovdur. Səbuhə Əhmədov qardaşı ilə birgə Bakıda Sosuşaq kəndində böyüyüb. O həm də 2-ci Qarabağ müharibəsində iştirak edib, hətta yaralanıbmış. Müəlliminin sözlərinə görə buna baxmayaraq o yenidən geri qayıtmaq, vətən uğrunda döyüşmək istəyirmiş. Şəhidin müəllimindən qeyri onunla birlikdə böyümüş dostları da kanalımıza müsahibə verib və Səbuhu Əhmədovla bağlı xatirələrini bölüşüblər. Səbuhu kimi uşaqlar, maşallah olsun, bizdə demək olar ki 90% onun kimi uşaqlar idi. 47, namuslu, vətənin torpağını sevən uşaqlardı. Səbuhu bir mülayim bir uşaq olub. Mülayim, sakit, sadəlöv. Ümumiyyətlə torpağı sevən olub. Birinci, ikinci Qarabağ müharibəsində, 44 günü müharibədə Səbuhu yaralanıb. Gəlmişdi bizim yanımıza, amma canı yenə qalmışdı orada. Deyirdi, Səbuhu biraz qal, biraz dincəl. Deyirdi ki, papa gedirəm, ürəyim oradadır. O, bəli, bəli. O elə bil, o şəhidliyi zirvəsini axtarırdı. Sevinirdi. Hələm o, onun müəllimi var idi, Rəhman müəllim. O da qazi idi. Elə gəlib oyuna məsləhətləşirdi ki, istəyirəm qalım orada, əskərdə, hərbidə, qulluqda. İstəyirəm nəyəsə bir torpaq üçün bir şey eləyim. O da istədiyi nail oldu. Çox gözəl uşaq idi. Hamıya inanırdı, hamını çox istəyirdi. Bu neçə ildə gənclər evin qalmağında mən heç bir dəfə görməm ki, Səbuhu kimləsə sözü düşsün, Səbuhu kimləsə narazı olsun. Elə həmişə öz işində, öz gücündə. Peşə məktəbini qutardı, getdi qulluğunu çəkdi. Hətta onun əskəri aparmağında biraz problemi var idi ki, deyirlər ki, Səbuhu, bəlkəm sən əskəriyə gedməyəsən. Niyə? O biraz çox sadəlöv idi, üçüncə biri çox uşaq kimi idi. Amma deyirdi, yox, mən istəyirəm. Elə demək olar ki, əskəriyə də könüllü gedib. Könüllü? Qalmağı da könüllü qalıb. Elə bu iştirakı da onu sübut elədi ki, Səbuhu necə uşaq idi. Mən bu uşaqla bir qabdan çörək yemişəm. Bu uşaqla 8 il bir evdə yaşamışam. Bir oğlumdur, bir hissəmdir. Necə hiss keçirdə bilərsən? Bir itkidir, böyük itkidir. Səbuhu çox tez küsürdü. Hər bir şeydən küsürdü. Bir dənə söz xoşuna gəlmir, küsürdü, gedir otağına bağlanırdı. Çıxırdı birazdan, deyirdi ki, müəllim küsdüm səninlə. Deyirdi, Səbuhu niyə? Deyirdi, nə bilim, küsdüm də. Tez barışan idi. Buradan küsürdü, 2 dəqiqə, 5 dəqiqə gəlirdi ki, müəllim küsdüm, niyə küsmüsən? Ürəyə dözmürdü. Ürəyə dözmürdü, qayıdırdı ki, gəl barışaq. Sən gəlib qucaqlaşıb öpüşəndə də səni başqa cür qucaqla öpüşürdü. Elə bil, doğması, doğmandı da səni, elə bil, yox, elə doğman idi səni. Dörd yaşımda sos uşaq evində Səbuhu ilə eyni evdə böyümüşük. Birinci sinifdən 11-ci sinifə kimi bir yerdə oxumuşuq, bir partada oturmuşuq. Yəni, danışılası söz demək söz çətindir. Şəhid olmamışdan 2 həftə bundan qabaq da söhbətimiz olmuşdu. Yəni, demişdi ki, Bakıya gələndə, o Bakıya gələndə daha doğrusu görüşək. Yəni, arzusu ona o istəyirdi, mən də istəyirdim görüşmək. Arzum ürəyimdə qaldı, görə bilmədim. Belə, İnsan çətindir, həqiqətən. Uşaqlıqdan bir yerdə böyüdüyü, bir yerdə gördüyü insanı özəliyinlə torpağa dəfn eləmək. O həmişə sahiblənməyi sevirdi. Səbuhu sahiblənməyi sevirdi. Sevirdi ki, qorusun. Yəni, əzizləsin, qorusun. Yəni, biz həmişə 269-da oxumuşuq, 27-də də bir yerdə oxumuşuq. Heç vaxt yəni, qoymazdı ki, yəni, kimsə qıraqdan sosun uşağına kimsə nəsə desin, kimsə yuxarıdan aşağı baxsın. Yəni, həmişə sosun uşaqların yanında durardı, həmişə dəstək olardı. Həmişə arzulayırdı ki, bir dənə ev alsın, hamınızı yıxsın ora, öz başına yıxsın. Həmişə o arzusu ev almaq idi.
Yani özü həmişə deyirdi ki, mənim sizdən başqa, sizin məndən başqa heç kimimiz yoxdur. Yani bunu necə deyim? Deməyə sözlər çox deyir, prosta elə sözlər var ki, adam deyə bilmir, ürəyinə gətirə bilmir. Yani sadəcə, bir də onu demək istəyirəm ki, yani insan, bizim uşaqlar heç biri, Səbuhinin timsalında heç biri kimsəsiz deyil. Yani bizim özümüz özümüzə bəsik. Yani insana da ölməmişdən qabaq dəyər vermək lazımdır. Yani öləndən sonra ona dəyər vermək ehtiyac yoxdur da. Yani o məzara qoyulandan sonra Səbuhini bütün Azərbaycan hal-hazırda tanıyır. Amma sağ ikən onu yani retk-retk ancaq öz uşaqlarımız tanıyardı və belə. Yani sosial şəbəkələrdə paylaşırlar, baxırıq. Yani həqiqətən düzgün bir şey paylaşmırlar. Sağ olun Sabine Hanım. Bir de uşaq evinin üzere heyetinin hürmeti Gülüme Hanım'a. Sadece 2004-cü ildən Sosuşaq kəndində yaşayıram, orada tərbiyə almışam. Səbuhi ilə elə mən gəldiyimdə artıq Səbuhi SOS-daydı. Sənan və Səbuhi artıq oradaydılar. Yəni birlikdə böyümüşük. Yaxşı günlərimiz, pis günlərimiz, dalaşmışıq. Hər şey eləmişik. Yəni bir ailədə bacı qardaş nə eləyərsə, yəni nə görərsə biz onu görmüşük. Bizi böyüdən anadan da eyni qaydada. Ailə olmuşuq, sonra həyat bizi dağıdıb, hərəmizi bir yerə atıb. İndi birimizdən biri şəhiddir, Səbuhi şəhiddir, aramızdan ayrıldı. İnşallah bundan sonra hamımız bir-birimizin dəyərini yaxşı biləcəyik. Səbuhinin doğma da olmasa belə, doğmadan da ötə bir bacıyam. Allah ona rəhmət eləsin. Allah cəmi bütün şəhidlərimizə o içində olmaqla rəhmət eləsin. Səbuhi çox yaxşı, çox mərifətli, çox qanacaqlı, çox nə deyim, desəm belə qutarmaz. Həqiqətən çox yaxşılıqlar var idi onun. Lap Mərdəkanda olanda biz onunla böyümüşük. Lap balacalıqdan Sənandı, odur. Keçən il 44 günlük müharibədən sonra yaralanmışdı o. O hospitalda olanda mənə yazdı. Yazdı ki, Günəy salam, necəsən? Yazdım ki, yaxşıyam, sən necəsən? Yazdı ki, mən yaralanmışam. Vətən uğrunda döyüşmüşəm, yaralanmışam, təzədən sağalıb gedib Qarabağı almağa, yəni davam eləyəcəm də Qarabağ torpaqlarımızı alacağam və qayıdacağam. Bizim həqiqətən də sözün əsl mənasını uşaqlıq xatirələrimiz bir yerdə keçirib, istər acı, istər belə xoş, istər çətin, istər asan. Demişik, gülmüşük, kədəri mövzulardan məsləhətləşmişik, nəmin belə dərdləşmişik. Yəni, Səbuhi əsasən həyatı mövzularda belə yaxşı idi da. Deyim ki, yəni, deyib gülən idi, amma ən çox həyatı mövzulardan danışmağa, çəkilib bir qırağa dərdləşməyə xoşlayan uşaq idi. Allah rəhmət eləsin, həqiqdən də məzlum insan idi, sözünün yaxşı mənasında fağır adam idi. İstənməzdi birini əssin, xətinə dəysin, yanında həmdəm olardı həmin insana. Yəni, baxırdın ki, biz indi uşaq idik da, baxırdın ama elə bir onun içində bir böyük bir insan ruhu var, yaşlı bir insan ruhu var. Mən aylıq idim, sözün ilk uşaq olmuşam. Səbuhigil hələ yox idi, Səbuhi ilə Sənan. Səbuhi gələndə 2 yaş körpə uşaq idi. Səbuhi ilə mən dəhşət yaxın olmuşuq. Evin ən çox istədiyim uşağı Səbuhi, bir də qardaşım Əli olub. Mən həmişə Səbuhi ilə məktəblərimiz bir olub. Bir məktəbdə vermişik, bir məktəbdə oxumuşuq. Səbuhi ilə anılarımız çox olub. Hətta Səbuhi ilə həmişə dalaşmışıq.
Sabuy dəhşət sakit uşaq idi. Özə balıq verdiydi. Çox təmkinli, çox səbirli, çox sakin, içinə atıb saxlayardı. Yəni əsəbləşər də amma heç vaxt bildirməzdi. Heç vaxt yəni hayki uşaq olmayıb. Yəni biz onun arasında haykilli sayılmışıq, amma o heç vaxt elə olmayıb. Ən çox bizim evimizdə bir dənə velosiped olub. O da mənim ad günümü alınan. Sabuyu məndən gizli onu götürürdü. Həmişə qaçırdı, girdi, maşınlara dəyirdi, ruhunu xarab edirdim. Onunla hər dəfə dalaşırdım ki, icazəs götürmə. Təzə-təzə idi, məndən böyük idi bir yaş. Mamamdan gizliyin. Gedmişdi, bizdə orada indi Gənclik Parkı dediyimiz, bizim əvvəllərim orada, biz orada böyümüşük deyə, o bizim Polad Parkı. Həmişə deyirdik Polad Parkımız, orada sabuyu həmişə orada gizlincə işləyirdi, mamamdan gizli. Gəlirdi, deyirdi ki, axşama, bacı sizə nə alım, bacı sənə nə alım. Mən ondan kisib gedirdim, gedirdim mənim marajına, saqqız, nəsə ən sevdiyim şeyləri alırdı ki, mən ondan barışım, pis olmayım. 5 dəqiqədən bir dalaşırdıq, sonra gəldi məndən barışırdı, qucaqlayırdı ki, gəl barışaq da, oyun oynaya. İnsana dayaq olan olub, arxasında duran olub.